Salam hörmətli tamaşaçılar, TV xəbərin saat 8-ə olan buraxılışını təqdim edirik. Studiyada Elnar Əməmmədlidir. Tarixi prosessdəki fəlakətləri, çətinlikləri Azərbaycanlı qardaşlarımızla birlikdə yaşadığımız kimi, bundan sonra da iki dövlət, bir millət anlayışı ilə kədərdə, sevincdə bir yerdə olmağa davam edəcək. Bunu Türkiyənin Milli Müdafiə Naziri Hulusi Akar Sarığamış əməliyyatında həlak olanların anım mərasimində çıxışı zamanı deyib. ve Cumhuriyet tarihimizin en iyi şekilde Türk Silahlı Kuvvetleri... Sarıkamış şehitlerini iade ettiğimiz bu anlamlı ve önemli günde Kafkas cephesinde esir düşen Mehmetçiklerimize Nargin Adası'ndaki esaretleri sırasında yardım eli uzatan Azerbaycanlı kardeşlerimize de minnet ve şükranlarımızı sunuyoruz. Nargin'deki esir kampının son derece olumsuz koşullarında hayat mücadelesi veren Mehmetler... Azerbaycan Türklerinin yardımları sayesinde bir nebze de olsa rahat nefes alabilmiş, hayata tutunabilmişlerdir. Tarihi süreçte yaşanan felaketleri ve zorlukları Azerbaycanlı kardeşlerimizle nasıl ki beraber göğsüdeyizsek bundan sonra da iki devlet bir millet anlayışıyla kederde ve kıvançta bir ve beraber olmaya devam edeceğiz. Qazaxstanın ixtişaşlar baş verən bütün regionlarında vəziyyət stabilləşib. Bunu ölkənin daxili işlər nazirinin səlahiyyətlərini yerinə yetirən Yerlan Turqumbayev bəyan edib. Respublika əhəmiyyətli bütün yollara açılıb, nəqliyyat vasitələrinin hərəkəti təmin olunub. Almatıda supermarketlərin artıq işə başladığı xəbər verilir. Bu gündən bütün istehsal müəssisələrinin fəaliyyətinin mərhələli şəkildə bərpası planlaşdırılıb. Nursultanda internetə giriş də bərpa olunub. Bu gün Qazaxstanda ümummilli matəm günüdür. Nursultanda yerləşən prezident iqamətgahının görüntüləri paylaşılıb. Hələk olanların xatirəsinə ehtiram əlaməti olaraq iqamətgahın önündəki bayraqlar endirilib. Kollektiv təhlükəsizlik müqaviləsi təşkilatının qoşunları vəziyyət tam sabitləşənə qədər Qazaxstanda qalacaq. Bunu Qazaxstanda Kollektiv təhlükəsizlik müqaviləsi təşkilatının hərbi kontingentinə rəhbərlik edən Rusiya hava desant qüvvələrinin komandanı general polkovnik Andrey Sendyurkov bildirib. Qeyd edək ki, Qazaxstan prezidenti Qasım Jomart Tokayev sosial etirazlar fonunda ölkədə baş verən iqtisaiları yatırmaq məqsədi ilə KTT qüvvələrini ölkəyə dəvət edib və bu gün Kollektiv təhlükəsizlik müqaviləsi tə təşkilatına üzv ölkələrin liderləri arasında Qazaxstandakı hadisələri müzakirə etmək məqsədi ilə video konfrans formatında fövqəladə toplantının keçiriləcəyi gözlənilir. Davam edirik. UNESCO irsinə daxil olan qayalar vandalizmla üzləşir. Belə ki, İtaliyanın Siciliya bölgəsində yerləşən bəyaz qayaların bir hissəsinə cümə günü qırmızı boya dağıdılıb. Pilotsuz aparatla çəkilmiş kadrlarda könüllülərin və işçilərin qayaları necə təmizlədikləri görünür. Bir sıra məşhur əsərlərdə də adı gedən tarixi məkana vurulan ziyanla bağlı hazırda araşdırma aparılır. Və sonda çimərlikləri ilə məşhur olan İtaliyanın şəhərinə yağan qar şəhərə xüsusi gözəllik qatır. Dronla çəkilən kadrlarda çimərliyin tamamilə qar altında qaldığı görünür. Söhbət Adriyatik dənizinin sahilində yerləşən Rimini şəhərindən gedir. Belə hürmətli tamaşaçılar, bu saatda olan xəbərlərimiz bunlar idi, hələlik.